aprelin 19-unda Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında tanınmış ziyalı və ictimai xadim, şair, yazıcı və publisist Professor Hamlet İsaxanlı ilə görüş keçirilib. Öncə Professor Hamlet İsaxanlının Mərkəzi Elmi Kitabxanaya hədiyyə etdiyi özünün müəllifi olduğu, həmçinin şəxsi kitabxanasından elmin müxtəlif sahələrini əhatə edən Azərbaycan və xarici dillərdə olan çoxsaylı nəşrlərdən ibarət sərgiyə baxış keçirilib. Tədbirin giriş nitqi ilə açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli bildirib ki, Xəzər Universitetinin təsisçisi, direktorlar və qəyyumlar şurasının sədri fizika riyaziyyat elmləri doktoru Professor Hamlet İsaxanlı Azərbaycanın müstəqillik illərinin idealları, imkanları əsasında formalaşmış görkəmli Azərbaycanlı ziyalısıdır. Akademik Hamlet İsaxanlı ötən il Gürcüstan Respublikası Elmlər Akademiyasının xarici üzvü seçilməsi münasibətilə geniş ictimaiyyət qarşısında bir daha təbrik edərək bu hadisənin ölkəmiz üçün əhəmiyyətini vurğulayıb. Alimin pedaqoji fəaliyyətinə də toxunan akademik İsa Həbibbəyli Azərbaycan riyaziyyatçılar cəmiyyəti içərisində Hamlet İsaxanlının özünə məxsus ciddi bir yeri olduğunu, həmçinin çoxcəhətli fəaliyyət istiqaməti ilə cəmiyyətə təqdim olunduğunu diqqətə çatdırıb. Xəzər Universitetini Professor Hamlet İsaxanlının şah əsəri kimi səciyyələndirən akademik İsa Həbibbəyli bildirib ki, bu universitet ölkəmizi dünyada istər layihələri, istərsə də təhsili ilə tanıdan bir neçə qabaqcıl təhsil ocaqlarından biridir. Daha sonra çıxış edən Mərkəzi Elmi Kitabxananın baş direktoru Professor Məmməd Əliyev tədbir iştirakçılarını salamlayaraq onları rəhbəri olduğu kitabxanada görməkdən məmnun olduğunu bildirib. Baş direktor Professor Hamlet İsaxanlı tərəfindən kitabxanaya təqdim edilən və müxtəlif elm sahələrini əhatə edən dəyərli nəşrlərin fondlarda xüsusi əhəmiyyət kəsb edəcəyini və gələcəkdə bu nəşrlərdən ibarət alimin şəxsi kitab kolleksiyasının yaradılacağını da vurğulayıb. Baş direktor həmçinin alimin elmi və ədəbi fəaliyyətinə də toxunub. Görüşdə o cümlədən Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə və Sosiologiya İnstitutunun baş direktoru Professor İlham Məmmədzadə, İnstitutun icraçı direktoru Tarix Elmləri doktoru Eynulla Mədətli, Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvadın Ədəbiyyat İnstitutunun şöbə müdiri Professor Bədirxan Əhmədov, Xəzər Universitetinin rektoru Dosent İradə Xəlilova çıxış edərək Hamlet İsaxanlının yaradıcılığı barədə fikirlərini bölüşərək ona gələcək fəaliyyətində uğurlar arzulayıblar. Sonda çıxış edən Professor Hamlet İsaxanlı tədbirin təşkilində əməyə keçənlərə, o cümlədən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyliyə və Mərkəzi Elmi Kitabxananın baş direktoru Professor Məmməd Əliyevə xüsusi təşəkkürünü bildirərək kitabın və kitabxananın cəmiyyətin inkişafındakı rolundan bəhs edib. Alim həmçinin tədbir iştirakçılarının suallarını cavablandırıb. Sonda qarşılıqlı hədiyyələr təqdim olunub və xatirə şəkilləri çəkilib. Leyli Nabi qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.